şey, bunu da yazmayacağım bu an. Onun yanına bir sahibin adını yazdım sana. Yürüsü bakıza hep bir dayı benziyor. Ben Şirin Öbeşat Rasuloğlu. Ne sabahtı burada yaşıyorsunuz? Ben burada, ben Yevlak'tan çıkmışam 95. yılda. Size kurban olayım. Ben burada yaşamışam, gelmişim Samun Sürahı'nda, kirada yaşamışam, sonra gelip yıkmışam bura. Burada da, şimdi evveler vəziyyət yaxşıydı, yani bir balaca, sonra ki vəziyyət pis oldu ki, yaşayabilmədik. Bu karantin rejimiyle de alınmır da, çölə çıxa bilmirik. Şimdi vəziyyətimiz pisdir. İndi də qurban olum sağ. Mənim də vəziyyətim bu vəbşə pisdir. Bak bu göz qabağında, bak bu gördüklərim, mənim ailəm xəstə, uşağım, yəni avariya ilə xəstədir, ailəmdən koloji xəstədir. İndi də qadıram, dolanmıram, mən xahiş edirəm devletimizden ki, deyirəm də, həmi xahiş edirəm, həmi tələb edirəm ki, bizə yardım eləsin. Bu nədir, bu nə haqqı hesabdır, bu bizi gətirib bura yığmaqla deyil, mən Azərbaycan vətəndaşı deyiləm. Mən Azərbaycan vətəndaşıyam, mən, əgər məni istəmirsə bu vətəndaşdan silsin. Desin ki, ay Şirin Öbeşat, əmr versin ki, bu adamı silin Azərbaycan vətəndaşlığından. Ya gedim Amerikada özümə bir gün ağlayım, ya Rusiyada. Bildirdiniz ki, bizə dövlət yardım etsin, ən çox da dövlətdən istəyirik, vətəndaşların yardımlarından istəyirik. O haqda nə deyə bilərsiniz? O haqda indi yardım məsələsində sağ olsun yaxşı olanlar. Onları Allah Tala Azərbaycan xalqını, öz xalqımızın o yaxşı olanlarını Allah Tala bizə çox görməsin. Elədilər. Allahımıza and olsun, bizə yəni yeri gələndə ac qoymadılar. Amma mənim şəxsən söhbətim hörmətli prezident İlham Əliyevdəndir. Ki, əslində yeri gələndə İlham Əliyev özü yox, özün o ətrafındakı insanlar yardım eləməlidir. Nəinki o vətəndaşlar. Bütün orada oturanlar bizə yardım eləməlidir ki, bütün icradan tutmuş, bütün nazirlikdən tutmuş, onlar yardım eləməlidir. Bəli, mənə çəkilən görüntülər pis təsir edir. Gəlir, mənə yardım verir. Həm də məni çəkir telefona, o mənim ayağının altına salır məni. Mənə yaraşmır, bilirsən, mənə tanıyan insanlar var. Onu indi onu deyə bilmərəm, ayağın altında öyləm. Onu kim eləyir, at çəkmirəm. Bilirsən, nətərdir? Bizi kimi qeyrətli oğlanlar, o qeyrətli oğlanların adını çəkmirəm. Onlara qurban olum mən. Onların ayağının altında ölüm mən. Amma yardım edib görüntü almaq düzgün deyil. Düzgün deyil, bəli. Düzgün deyil ki, mən bu qədər alçalmaq, elə ondan sonra gəl məni as öldür, ya da ki, mən Azərbaycanın iti çıxım gedim. Özüm öldürsəm, bu da cinayət işidir. Bəli, mənim Azərbaycan xalqından, birinci xalq, bəli. Mənim Azərbaycan Respublikasına bir dənə xahişim odur ki, göndərsin icranı, mən Yevlax vətəndaşı olmağına baxmayaraq, mənim balalarım burada oxuyublar, burada məktəbə gediblər, burada üzr istəyirəm, ərə gediblər, burada yaşayıblar. Yəni, mən təzədən Yevlağa qayıda bilmərəm, həqiqətən atın görəm. Təzədən qayıda bilmərəm, xəstələri batına mən geyib Yevlağa heç nə eləyə bilmərəm. Mən Bakı, demək olar ki, Azərbaycan vətəndaşıyam. Sizə qurarım, bax, bu gördüyün şəraitdə, gör nə vəzətə qalmışdıq ki, mən gətirib, mən hələ indiyə qədər bu yaşıma qədər, mən hələ indiyə qədər kiməsə deməmişəm, gəlsən mənim ara vəziyyətimi çək. Gör nə vəzətə qalmışam. Özüm 98-dən bəri şofür işləmişəm, əlimdən gələn yaxşılıq da eləmişəm, hala xoş. Həmən oğlanlar məni bu dəqiqə, bax, bu karantin rejimində mənə ayağa qaldırıb. Amma dövlət nümayəndələri bir dəfə fikirləşmirlər ki, bu Ərşad ölüb ya qalıb. Əbir qızı, Füzuli rayonunda Şəhlə kəndində məcburi köşkünük, 5 baş ailəyəm. Mən heç kəsdən yardım istəmirəm, mən aftan yardım istəyirəm. Hardan? Mən aftan, xanəndən mən aftan, öz elim, öz övlam, öz qohumum. Manav Ağayev. Manav Ağayevdən yardım istəyirəm, xahiş edirəm. Gələn yardımlar gəlir, hamı çəkir öz tərəfinə, qoşa, çəkib aparar, verirlər. Deyə qalmışıq, deyə qızımdır, deyə bax. 7 baş ailə Allahın Quran haqqı, qudam 11 baş ailə. Qudamda 11 baş ailədir. İşləmirlər, gücləmirlər. Xahiş edirəm, mən aftan yardım istəyirəm. Bax, sizdən bir sual. Özüm də şəkər xəstəsi, təzikli adam. Allaha and olsun. Bax, ancaq mən aftan istəyirəm. Öz elim, öz abamla.
Mən bu deyik geldi bu daha. Bak yazdılar, verə vermirlər. Heç kəs bizlə maraqlanmır. Nə icrabatçımız gəlir, nə kəl sovetimiz gəlir, bir adam gəlir. Bir 15 baş ailədir məhləmizdə. Nəvəmdir, nəticəmdir, 15 baş onlardır. 3 ailə yığılıb ora. Özüm 5 baş ailə, ailə başçısını itmişəm. Xahiş edirəm, mən haftan mən yardım edirəm. Nə ailə başçısını tanıyıram, nə o birisini, nə bu birisini. Bura haradır? Bura Zabratdır. Zabrat 2-dir, tramvay küçəsi. Yusifov Zahid 7 baş ailədir. Özü xəstə, ürəyində xəstə. Arvadı xəstə. Nə gəlib baxan yoxdur, nə də verən yoxdur. Ya. Gəlirlər, bir daha yalandan siyahıya alıb əlinə. 9 nəfərə verdi, getdi. 550. 62, 60. Ev nömrəsi. Gəlsin, denə Füzuli rayonu İşıqlı kəndinə. Nəhimədov bağda qur. Sən arz verdi, Ermağa yardım gətsin. Zabrat, tramvay küçəsi, Zabrat 2-də. Gəlirlər, bir daha verirlər. Hər küçənin öz adamı var. Götürür, aparır. Ala bilmirəm. Ala bilmirəm, qadan alım. Xahiş edirəm, başına dönüm səni. Bir də maraqlanıb burada. Heç nəyindən maraqlanmır. Zans rayonu nasıl? Nə? Şamaxı, Qaradağ rayonu, hə. Bir də 24 ildir buradayım, değil mi? 24 ildə bir dənə icra hakimi görməmişəm. Gələ, istəyir kənsovet olsun, istəyir bələdiyyəsi olsun. Bura heç kim bizimlə maraqlanmır. Bu 190 manat ala bilmişsinizmi? Yox, xeyr. Niyə? Hələ deyək, gəlin məsələsiniz, ancaq almaq yoxdur, söhbəti yoxdur. Almaq yoxdur. Gəlib, yazıb ki, ala bilmişsiniz. Hə, təsdiq olunub, kodu gəlib. Amma heç gəlməyib ki, ged al. 20 gündür qeydiyyatdan zaman keçib. Gəlmir, qədər, kod gəlmir. Hə, almaq kodu şey gəlmir, təyinat gəlmir. Ha, gəlmir. Yaxşı, sizin avtomobiliniz nə idi? Dadaşa baxdıyar. 070, 077, 329, 95, 72. Hüseynova Yasəmən, Xıdır qızı. Zabratda, 15 ildir Zabrat qəsəbəsində yaşayırıq. Bu işsizlikdə koronavirusla əlaqədar biz heç kəs işləmir. Hamı evdə oturubdur. Evdə də 10 baş ailəyik. Yoldaşımın 65 yaşı var. Ürəyindən stent qoyulub, apres olubdur, işləyə bilmir. Özüm də xəstəyəm, dizim ağrıyır. Ödüm apres olubdur. Vəziyyətimiz yaxşıdır. Evdə uşağım, nəvəm, gəlinim, qızım, oğlum hamısı işsizdir. Siz hansı rayonasınız? Biz də Ağcabəd rayonlanıq. Ağcabəd rayonlanıq, Zabratda məskunlaşmışıq, Zabratda oluruq. Valla bilirlər, indi hələ biz tərəflərə gəlib, indi söhbət eləyən yoxdur. Hamı deyir ki, indi qaçqınlara, məsələn, evsizlərə. Valla ev, indi ev olmaqla deyil, cəmat gərək evində də bir şey olsun ki, uşaqlarına produkt versin, alsın, yesin. İşsizlik deyə heç kəs də işləyə bilmir. Bu 190 manat almışsınız? 190 manata da yazıb da, oğlum da yazıb, gəlin də yazıb. Hələ heç bir xəbər yoxdur. Xəbər yoxdur, ancaq elə deyirlər ki, gözləyin, SMS gəlsin, alasınız. Heç nə də gəlmir. 051 634 96 16. Biz də kömək istəyirik. Könül xanım Kərimovadan. Ondan sonra Manaf Ağayevdən. Hamımız kömək istəyir oradan. Allah onların canına sağlıq versin. Heydər Əliyev fondundan kömək istəyirik. Bəcəri İskəndər Ovalıda. 92-ci ildən burada yaşayıram. Nə evimiz var, nə bizə köşkünlərə tikilən evlərdən verilib. Nə yoldaşım işləmir, nə özüm işləmirəm. Qızım ali təhsillidir, işləmir heç arda. Neçə evlərdə gedib işləyirdim, indi də işləmirəm. Yox, heç maraqlanan da yox. Yox. Yox, heç bilmirlər ki, 92-ci ildən biz harada yaşayırdı. Yox. Nə deyirlər? Deyirlər sizə, hələ cavab gəlməyib, ancaq sifariş vermişik, amma hələ cavab gəlməyibdir. Bəli, alırıq. Ancaq kommunalları ödəyir. Çörək pulu nə eləyir ki? İşığı, qazı, suyu. Onunla dolanmaq olur. Yoldaşım da işləmir, özüm də işləmirəm. Bax, sildi. 670, 67, 15. Əmirova Vəfa. Sizin bu uşağın nə problemi var? Uşağın pneumoniya xəstəsidir. Kribit, ağciyərinə su yığılır. O da bir ay Omidi xəstəxanasında yatmışam. Allah həkimlərin köməyində dursun. Həkimlərin köməkliyinə yaxşılaşıb. Çünki ölüb, ağır vəziyyətdə aparmışdım, yaxşılaşıb. Ancaq indi elə bir ki, hər ay yoxlanışdan keçməlidir. Mənim onun imkanım çatmır. Yəni, nəmişlikdə yaşamışıq. Nəmişlik olduğuna görə uşağın pneumoniya olub, kribit olub, ağciyər xəstəsidir. Neçə uşağınız var? İki uşağım var. O biləndə nə problem var? Onun problemi yoxdur. Hal-hazırda nənəsi gildə saxlayır, nənəsi saxlayır rayonda. Ata nənəsi. Mən köməklik istəyirəm hökumətindən. Mənim uşağım xəstədir. Evim yox, gedəcək yerim yox. Bu da kvartirant qalmır. Yox, kvartirant qalmıram. Ancaq paneldə 20 ildir yaşayırıq. Yəni imkanım yoxdur.
uşağım da xəstədir, narahatçılığı var. Mən də hamı kimi istəyirəm ki, uşaqlarımın yaxşı şəraiti olsun, ev olsun. İmkanım yoxdur. Uşağın harcası kömək eləsələr olar da yəqin. O da olar da, qardaşım. Əsas mənim uşağımdır. Yemək içmək var mı? Var, olsun yenə yaxşı. Şükür Allah. Hökumətimiz kömək elədi bu xəstəliyə görə. İmkanı olmayan şəxslərə, gətirənlərə sağ olsun. Ancaq ən çox mənim dərdim uşağımın sağalma dərdidir. 055 475 38 28.